Hər kəsə salam dostlar, kanalıma xoş gəlmisiniz. Bu gün mən sizlerle yay aylarında hazırlanan çox dadlı, tez hazırlanan bir yemək resepti bölüşəcəm. Soğanla bir yerdə çəkilmiş qiymənin üzərinə zövqə görə duz, istiot, bir az sarı kök, bir aşirin pul bibər əlavə edirəm. Üzərindən bir ədəd yumurta, 2-3 xörək qaşığı duru yağ əlavə edib qarışdırıram. Hazırlamış olan qeymliyi soyuducuda bir az gözlədirəm. Bizə lazım olan ərzaqlar: kartof, soğan, pomidor və zövqə görə 2 diş sarımsaq. Kartofları nə çox qalın, nə də çox nazik olmayacaq şəkildə yumruq formasında doğrayıram. Həmçinin pomidor və soğanı da yumruq formasında doğrayıram. Ərzaqların miqdarını siz hazırlayacağınız qaba görə artırıb azalda bilərsiniz. Əgər istəsəz badımcandan da istifadə edə bilərsiz. Mən bu gün yeməyi bu şəkəbda bişirdim. Şəkəbın altını bir az duru yağ ilə yağladım. Hazırlanmış olan qeyməni yumru kotlet formasına verirəm. Sonra yanına qarda, soğan, pomidor qoyub bu şəkildə qapa düzürəm. Atiyarlı olduğu üçün yağ əlavə etmədim. Siz istəsəz üzərinə kərə yağı əlavə edə bilərsiniz. Sonra isə üzərinə dondurulmuş yaşıl bibər əlavə etdim. Sizə məsləhətim odur ki, bibərləri sonda yemək bişməyə yaxın əlavə edəsiz, yoxsa bibərlər üzərində yanır. Yarım stəkandan çox qaynar suyun üzərinə 2 xörəq qaşığı tomat pastası əlavə edib qarışdırıram. Üzərinə duz, istiot və 2 diş sarımsaq əlavə edib sos hazırladıram. Hazırlanmış olduğum sosu yemeğin üzerine əlavə edirəm. Yeməyi öncədən isitdiyim alt üst recim müsabadə 200 dərəcədə bişirirəm. 50 dərəcəsi sizin sobanızdan asıldır. Kartof yumşaq olduqdan sonra yemək artıq hazır olur. Yeməyimiz bişdi, artıq hazırdır. Çox dadlı, ətirli bir yay yeməyi alındı. Gəldiyim kimi bibərləri sonda əlavə etmək lazımdır. Gördüyünüz kimi üzərində bibərlər yanır. Bu yeməyi isti-isti yəndə çox dadlı olur. Biz çox bəyəndik, inşallah ki siz də bəyəndiniz. Əgər bəyəndisenzs bəyən düyməyə basmağı, kanalıma abunə olub rəy bildirməyi unutmayın. İzlədiyiniz üçün hər kəsə təşəkkür edirəm. Sağ olun, salamat qalın.